Xəzərlən Kəran Olimpiya birinci qarşılaşmada və bu o demək idi ki, ən azı bir qol vurmalıydı Xəzərlən Kəran bu oyunda. Olduqca çətin vəzifə idi, çünki Olimpik çempionatında cəmi 3 qol buraxmışdı və indi Zaur Ramazanov yaxşı zərbə mövqeyinə çıxır, qapçı. Yeri gəlmişkən Rauf Mehdiyev bugün oynamır. Rauf Mehdiyev milli komandaya çağırılıb, Olimpikin əsas qapçısı. Və daha bir uzaq məsafədən zərbə. Zaur Ramazanovdan gəldi, birinci zərbə Valisov zəyindirmişdi. İndi Roberto Santos'u zərbə mövqeyinə çıxalıb, başla da bir zərbə çəkdirir, getirir, zərbə qapçının şansı yoxdur. Maçın 18-ci dəqiqəsi Zaur Ramazanovdan daha bir gözlənilməz zərbə, yenə də hər şey Olimpikçə yaxşı qutardı və ilk dəqiqələrdən gördük ki, Xəzərlə Kəran tam üstünlüyü gələn Olimpikin nadir əksik qullarından biri Fabio Vuzdravinin zərbəsini yüksəkdir zərbə qapçısına yaxşı. Rəşad Abdullayev indi zərbə mövqeyinə çıxır, onun da qüvvətli zərbəsi var, bu dəfələ müşahidə olunur və bu dəfələ qapçı yaxşıdır. Xəzərlə Kəran 20-ci hissədə oyunu ən azı bərabərliyi zərbə etmişdir. Bərabərliyi ilə ondan ibarət davam edilmişdir. Sıfırdır varlıq olub, ən azı sıfırdır varlıq. Və bu qonu sıfırdır. Zaur Ramazanov qapçının yaxın qıcaqı qoyması da sıfırdır. Qüvvətli zərbə olub, qapçı zərbə gəlmişdir. Zaur Ramazanov zərbəsi top yerdə qapçı qarşısında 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 Xəzərlə Kəran bu qolda həvəslənir. 4-cü dəqiqə Rəşad Abdullayev yerindən zərbə mövqeyindədir. Oyun gördük ki, bir hissədə bir qapıya girdi. Xəzərin şübhəsi böyük üstündür. Həm topa nəzarətdə, həm oyun vəziyyətlərində, həm də qol imkanları baxımında Xəzərlə Kəran artıq bir hissədə rəqibin çox təhlükəli olduğunu anlayır. Stadionun gözəl görüntüləri, möhtəşəm görüntüləri. Tam baxsa ilə dolu bilən Kəranın azərbaycanlılar və qalıqlar da çıxışları bu oyunda Xəzərdən yalnız qalıb. Thank you.